Gəlin judo əfsanəsi Kosei Inoye'nin son müsahibəsinə qısa bir nəzər salaq. Bilirsiniz, o təkcə Olimpiya və dünya çempionu deyil, həm də indi Beynəlxalq Judo Federasiyasının idman direktorudur. Və o, Bakıda keçiriləcək dünya çempionatı və ümumiyyətlə Azərbaycan judosu haqqında çox maraqlı fikirlər bölüşüb. Yaxşı, birinci məqam. Azərbaycan judo məktəbinin gücü. Inoye'yə görə bizim gizli silahımız nədir? Baxın, bu iki şeyin birləşməsidir. Bir tərəfdən idmançılarımızın o fiziki gücü, digər tərəfdən isə deməli o inanılmaz qələbə əzmi. O deyir ki, gələcəkdəki uğurların açarı məhz budur. İkincisi, hazırlıq məsələsi. Yəni, Bakı çempionata hazırdırmı? Inoye'nin cavabı qətidir. Bəli, tamamilə. O, paytaxtımızı dünya səviyyəli yarışlar üçün demək olar ki, ideal bir yer adlandırır. Və əmindir ki, bu çempionat bütün judo dünyası üçün yadda qalan olacaq. Və nəhayət üçüncü, biraz daha fəlsəfi məqam. Inoye xatırladır ki, judo sadəcə tatami üzərində bir döyüş deyil, bu bir həyat tərzidir. Yəni söhbət hörmət, təvazökarlıq, məsuliyyət kimi dəyərlərdən gedir. Əsl məqsəd təkcə qalib gəlmək deyil, judonun banisi Jigoro Kano'nun da dediyi kimi, əsas məsələ özünü və cəmiyyəti durmadan daha yaxşıya doğru dəyişməkdir. Yəni judo dünyasının zirvəsindəki bir şəxs təsdiqləyir ki, Azərbaycanın potensialı böyükdür və Bakı möhtəşəm bir çempionata tam hazırdır.